Rusiya prezidenti Vladimir Putin bugün virtual mətbuat konferansında Qarabağla bağlı bəzi suallara da cavab verib. Putin Erməni silahlı qüvvələrinin Qarabağdan çıxarılması ilə bağlı danışarkən üçtərəfli bəyanatın birinci maddəsinə istinad edib. Orada yazılıb: Azərbaycan Respublikası və Ermənistan Respublikası hazırda tutduqları mövqelərdə qalacaqlar. Yəni Putinin mövqeyinə görə Erməni silahlı qüvvələri Rusiya sülh məramlıları qüvvələrinin nəzarətindəki ərazilərdə qalmağa davam edəcək. Hərçənd üç tərəfli bəyanatda bu məqamla bağlı 4-cü maddədə də belə yazılıb: Rusiya Federasiyasının sülh məramlı kontingenti Erməni silahlı qüvvələrinin çıxarılması ilə paralel şəkildə yerləşdirilir. Putin Dağlıq Qarabağın statusu məsələsinin də birdəfəlik gündəlikdən çıxarılmadığına işarə vurub. Dağlıq Qarabağın beynəlxalq hüquqa əsasən Azərbaycan ərazisi olduğunu və status məsələsinin gələcəyə buraxıldığını deyib. Rusiya prezidenti sülhməramlı adı ilə Qarabağda yerləşdirilən hərbi kontingentin sayının artırılacağı anonsunu da verib. Bildirib ki, tərəflərin razılığı ilə ərazidəki Rusiya sülhməramlıların sayı artırıla bilər.